Edilişin sponsorları: Ruski Vkus, Kızıl Kuyu Limonatları, Patron Günabahan Tumları. Bu da bizim doğma Bakımızdan 750 kilometre aralığında yerleşen Batabatı, Duzdağı, Badamlısı, qonaqpərvər əhalisi və gəzməli-görməli yerləriylə məşhur olan Doğma Naxçıvanımız. Qəhrəmanlarımız Şəmi və Şöşünün bu dəfəki sərgüzəşləri Muxtar Respublikada baş verəcək. İstirahət adı ilə bura gələn xalı oğulların başına görün nələr gələcək. Sən mənim can, burada mənim şəkilim var. Yenə şəkil, yenə şəkil. İnstagrama qoyacam. Hala. Bir yandan da, bir yandan da belənsin fonda. Qardaş. Hala, hala. Bir dənə də səni, bir dənə də səni. Nə edirəm mən şəkili? Ay, dənə selfin az. Dənə selfin az. Gəl bura görüm, gəl bura görüm, gəl bura görüm. Düzəldi, yenə giz-giz kostümları. Haradan tapırsan sən bu Vasif Məhərrəmlinin kostümlarını? Yox, bu adım Vasif gedəndə geyirəm. Eşitsən mi? Çöşü, bir həftədir, mənə diqqətlə qulaq as. Bir həftədir, mən küçələrdəyəm. Bir həftədir İraq, İran, Suriya, Küveyt, nə bilmə, da ölkə qalmadı, sən gəzdirdin məni bir dənə bu köhnə maşından ki, səni aparıram Antalya. Han Antalya, mən bir həftədir çinmirəm, yuyummuram, dişlərimi sürtmirəm. Bir həftədir mən çöllərdəyəm, çöllərdə. Yol uzaqdır, nəyə varım mən, ay kişi. Neynirsən Antalyanı, gör kimi Naxçıvan. Gəl, bax, getdin Antalya, düşdün Antalyaya. Bütün hamısı turistlər, dillərini bilmirsən. Göz qaç eləyirsən qızlara, Ukraynalı, Brandinkalar. Ola da patxot vermir. Qalırsan deyil. Onu özür bilərəm, o şeyləri görüşmə, yaxşı? Orada baxatılıqdır, istidən qıvrıla-qıvrıla yata bilmirsən. Mən sənə deyim, Naxçıvan. Yayı yay, qışı qış, göycə alçası, ay kişi. Hələ bəyək gələndə, o provokatorda, o telefonda baxırdım. Nədə? Provokatorda. Navigator, çöşü, navigator. Hələ mən öndür, navigator. Navigatorda baxdım, burada bir dənə ada var, ay kişi. Üzür, özüm ölüm, onun üstündə bir dənə qəşək şəkil, Instagram, Instagram. Çöşü, bax, həmişə deyirəm, sənin bu sözlərini aldanmayacam, amma yenə də bu şirin dilin var ha səndə. O şirin dilinə aldanıb gəlmişəm yenə də bura. Burada sən təbiətin qoynunda elə dincələsən. Amma gedəcəkdə buradan Antalya gedəcək, düzdür? Həndə ona baxaraq. Baxaraq, yox, kartda bizə nə qədər pul var? Kartda, tüm var yoxumuzu yığmışam, ora. Onun adını içərdir, gəl, gəl. Ay, şəşə, yenirdim bu atıyım, maketin, baxacılıq atırları. Bir kimi qalırdıq da, yaşayırdıq da maşında. Pul nədən ötürdü, xərizləməkdən ötürü. Gül kimi, bu elə belə ateldi öyə ki. Rovna 9 ulduz ateldi. Yaxşı, nə az baxır, 9 ulduz atel olur ki. Şəmi, bax, sən öl, mən ölüm 9 ulduz ateldi. Özdə hər mərtəbəsində tualeti, hamamı. Liftdən çıxırsan basiyyəndir, istəyirsən gitsin. Nə danışırsan? İşləm, sən təbrik olsun. Ölürsən də bu yalandan sələni vurmaqları. Get, get, sənə bilirəm, ümid olmursan məndəki karta, nədir, Şəminin kartında pul var. Qafın sözünə Gəl otur burada, yeni qolunu, qısını sındıracaqsan. Keçin dəfək kimi, gəlin dedin Naxçıvanın ortasında semaç qaxtar. Gəl bura şöşü. İdman eləmək lazımdır, səhər durdun idman. İdman. Qoy sən gəliyim, zaftırka qəşək bizə bir dənə zaftır. İdmanı elə, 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 sonra axırda otur, yeyic, təzdəndən kökər. Alo, salam Mələk xanım. VIP lüks otağa deməl miyinizsiniz? İki dənə tiyəl əhli yupi doldurursunuz. Yupi yoxdur. Onda gicişdəni yağda qızardırsınız, üstəkidən də yumurta vurursunuz. Qəşək göndərin. O da yoxdur. Onda belə eləyin də, səhər-səhərdir. Yüngül, qəşək dana dırnağından bizə xaş. Gün ortaya da umat. Bu nə tanat əldə, o yoxdur, bu yoxdur. Belə kırılar doxuzuldur. Nə deyirəm, dərsən yoxdur. Allah danışa, bunu dilinsən bilər. Alo. Mən çox üzr istəyirəm, xanım. Biraz yol gəlmişik, bir həftədir yollardayıq.
He, sürücümdür. Biraz streslidir. Demeli bizim otağa zəhmət olmasa, iki ədəd mojito. Bəli, alkoholsuz. Ondan sonra steak var sizdə, steak. Hə, orta qızarılmış steak. Daha sonra isə şöşü. Hə? Başqa kokteyllərdən zaten İbrahim nə istəyir? Hə, bir də ki, sveji vujitu sok. Hə, çiçik şeylər nəyə zəqqaz edirsən? Oldu, oldu. Hə, neçə dəqiqə gələr xanım? Bir dəqiqə özür istəyirəm. Kimdir? Hə? Hədi gəl görək. Geldi geldi sağ ol. Şamil şoşi ben kimlere görürüm ben gör kimlere kullanırım. Biz sen elinden hara kaçar ha? Burada da sen. Bu sürpriz. Gelmiş istirahete burada. Sen burada neyin sen? Neyin? Ay şoşi Ayşem neyin? Dayı kurtardı beni daha bilir kapsak söhbette. Ay dayı bilir kapsak söhbette ben dayı kurtardım. Hala mı kulba kazanır anlar? Bak horoz aptan diye zengi değil. Çiçek mavi. Arada yoktu çiçek. O zengi değil. Götürmürem. Hala götürm. Sen hala. Halallı hara. Gizli danışırsan sen burası. Bilirsen ne sen? 100% kimse gönderir. Maksak kalzat gönderir ki. Ged onlara nezaret et orada. Ya. Sen bilirsen. Ya. Yemeğe. İş bul. Bize ne getirmişsen yemeğe. Bu halatlı diyor hala çünkü. Aha. Sizler bir sene ne pişirir ha? Ne? Lüt dolma. Lüm lüt. Lüt ne? Lüt dolma. Lüt ne? Ha ha ha. Lüt dolma. Bu. Dastuman dolma. Bir sene ne? Darı da bakımda kalacak. Bir de geliyorum. Beşli gizli danıştın sen burada. Yaxşı yatmalı işte. Özde sen içeride olmalıydın ha. Bu yakınlarda bizim uşaqlar dediler ki, bu şirini tutup basırlar içeri Şamakı'da. Götürüp şor... götürüp şorun içine ay köşü. Kaş kaş katıp, ne katıp, ne katıp. Ne bu? Sen neymiş sen? Ya da aşkımız olup. Biz 200 nəfər mütəşəkkil cinayətkarlarıq idi. 200 nəfər. Komanda olur ya. 200 nəfərdən birinci məni tutdular birinci. Dedilər ki, səni döyüb salacaq türməyə. Məni ya! Məni dərsindən beşə baxır. Əmi sənə bilməz. Məni. Ara qoy pencərin cibinə. Mən bir bundan aldım deyim. Yəni bir harı var. Getdir onları tutdular. Mənə qaçdım gəldim. Mənə cinsən, uzun qulaq, dəliyən. Sən də bilirsən nələr var. Hamısını qoymuşsan bagaja. Hamısını. Mənə bax, siz bura niyə gəlmişsiniz? Sən də bana, siz bura vaxtınız. Bax, bu var ha, bu. Əzlaf gədər. Bu dedi ki, Ayşəmim. Min maşına, benzin mənlik, yer tutmək mənlik, prosta pul götür özündən, o kartını götür. Gedək Antalya'da istirahat elə, dedi mənə şöşü. Pul var buna, gəl oturaq, bəlkə samolyotdan gedək. Dedi, yox, bunun ləzzəti maşınla getməkdir. Bir həftədir bax bu əclav məni gəzdirir. Suriya, İran, İraq, bütün dünyanı bütün ərəb ölkələrinə gəlmişik. Bütün nə bilmə, hər yeri gəzmişik, axıra gətirib Naxçıvan çıxarıb ki, ala. Ye, istirahət buymuş. A, eliyü ne? Bilmirik bu Naxçıvan. Eliyü, burda da var gözəl yerlər istirahət eliyü. Amma gəlmişsiz bura, pul qazanmalı. Biznes, hə? Burda müsəddələr var, pul qazanmaq. Görürsən, Şəmi, mən deyəndə inanmırdım. Burda bax, avtomobil zavodu, çörək zavodu, ferma. Biz səndələr girişin düzüm qoşum, sizə hamısı dost danışıqdır. Düzüm qoşum, axtalım yoxdur. Hamısını danışıq. Pul qazan, ona gedin qabağa da. Şəhər. Gələn, hala gəlmiş, gəl pul qazan. Şəhər. Mən gəlmişəm, istirahət adı ilə çıxmışıq Bakıdan. İstirahət adı ilə çıxmışıq, yox. Sən belə... İş, mi, zat, boş şeylər. Dur. Mən sizə qardaşlıq edirəm. Dur da, bildin. Bir dənə varmı yox. Mənə bax, bir dənə məhzətdə şuna tamam. Sən şöz yaxşısan. Bir dənə məhzət verişəm, nə varmı yox. Pul, aşağıdayam. Sən gələm. Dur, bas, Şöyə, biz pul qazanmaq üçün yox, pul xərcləmək üçün gəlmişik bura. Yadında saxla. Yolla gedirsən, qabağıma pul çıxıb, götürməyəm. Yendim gizlərin çəkilir. Yendim başını fikirləyəm. Bir dənə kanəçdim, bir dənə də burada bir biznes. Sonra gedəyim, mən də burnumunuzu göynüyüm. Şəmi, dur, yeməkdən də yiyək gedək. Harada doğulmuşam, orada da qalasıyam. Mən fəxr edirəm ki, Naxçıvan balasıyam. Harada doğulmuşam, orada da qalasıyam. Mən fəxr edirəm ki, Naxçıvan balasıyam. Hayatım sefer olabilir. Beş ki, beş budur da. Beş bu maçın aksamı budur da.
Ay şöşü. Mənə başda zavod. Zavod, Naxçıvan avtomobil zavodu. Bəs buradır da, eşitməmisiniz. Özü bu maşınlar bu dəqiqə bir sənəcə gedir, parta-partla su kimi. Hə? O söz var idi. 100 sürmə 100 yaşa. Hələ 100 sür, mənə 100 də yaşa da. Hə, budur. Qulaq as. Bax yol gedirsən. Hə. Yağışlı havada sürüşkən. Hə. Təpənin üstündən keçirsən. Hansı fərası gözündə? Ha, göz. Sürüşüb düşsən çayın içinə. Nə olursan, boğulub ölməlisən, hə? Hə. Bir baqaja da 3-4 dağ satırın balaqla düşür də. Boğulub ölməlisən, tam ölməmək üçün nə edirsən? Nəyi var? Avtopaduşka var. Yox. At özündə çıxardırsan. Bayraq. Ayaq altları. Üzə ayaq altları. Üzə üzə aram aram gəlib çatsan mənə. Gülüşün, gülüşün indidən bu gündən gülüşün. Hə, onlar qalsın bir qırağa o cəhənnəm. Qiymətləri çox xoşuma gəldi. Şəşə. Çox yaxşı. Xoşuma gəldi. Bax material zat. Özdə o YouTube-da video var ya Ərəb şeyxi. Qızın başına pul tökürək kilolar. Ay sağ ol. Hə, eşitmişəm YouTube-da özüm şəxsən görmüşəm. O qıza bu maşından hədiyyə etdilər. Nə yaxşı. Bu da bu maşından da. Özdə buranın böyüyü mənim xalam oğludur. Eşitməz adı Hi Ha Ho. Ha, zavodun böyüyü. Yaxşı, ona birazdan da danışarıq, səndən rahat olmaq. Ana, uzatmıyum, gəl çağırın, bu deyil, kontrakt var bu. Aralı dur, görüm, eşitirsənmi? Bəlkə bundan danışaq Almaniya, oradan tappa taraf buraxaq geçsin. Bax, doğrudur, mənim dağlıma baxdıq, geçək maşın. Bura Almaniya, bu maşından tappa. Amma ondan əvvəl sən bir dənə bunu test drive elə, bax, sür elə, baxma da, indi bunun danışdıqları başqa şey ola bilər, gördüklərimiz başqa şey ola bilər. Sən özün... Yox, sürsün, salsın suya, fırsın divara. Yaxşı. Tez drive eləyirsən, sürürsən maşını, biraz ora bura, iki təkər zat qaldır eləyir, rutsun o zat dartılır. Gör, bu maşın standartlara uyğundursa, mən bu dəqiqə zəng eləyim, Almaniyada Angela Marker var mənim kim dostumdur, bir dəqiqə. Angela! İştin, axtın, şoiz. Das ist fantastisch. Jule, hat bis anlaşın, fısım, tönliğiniz, eils. Almaniyada. Jule, fal, fısmaniyiz, nale, he, aç. Ah, nazli fanisch. Das ist fantastisch. Okay, okay, okay. So, şu şu, problem yoxdur, heç bir problem yoxdur. Deyir, Almaniya əslində heç bir maşın gətirə bilməz, çünki orada özlərinin monopoliyası var. Evet. Amma sizə mən danışacağam, hər bir şey həll eləyəcəm. Sizin həmin o Naxçıvanın buraxdığı maşınların biz Almaniyada satışaq buraxdıq. Şudur, şudur. Amma ondan əvvəl şu şu. Hə, bir dənə test drive eləyəcəm. Hala, mənə inan. Oyan bu yan olar, kontrakt, mantraq imzalayarıq, bax sonra işimiz düz gəlir. Oyan bu yan olar, vur, cip, cip, çırp, divara, suya geyir, alacaq. Dedim. Bax, bunlar getdilər. Səninlə haqqısab oyanmayan mənim faizim çatmalıdır, ya. Bax, yaxşı, hə? Yaxşı, yaxşı. Yaxşı. Hələ, yarandan da yaxşı deyirsən mənə. Bütün faizlər nə var, hamısı danışdığımız kimi, ya. Ondan 5-5-dən 2. Söv, razılaşdın, tabi getdin. Getdin, ey getdin, daba. Bir sən nələr qazandıysan məndən, nələr? Bax, kuru televizyon səni. Xəbərin yox, qayyə. Hə, gəlmək var, gəl, gəl, görüm, gəl, görüm. Şəmməlim, salam. Salam eləyək. Şəmməlim, bu ruski fukus var, ha? Aha. O qədər tatlıdır ki, bütün həm ondan zakaz edir. Yaxşı, görək, aşırını elə, şəşir, bu işçilər zatları nəzarət edirsən sən? Bəli, hamısını... Oğurluq zat hər şey yığışdırılıb. O maaşımı kəsəndən sonra fişovcu, hər yerə kompüter qoşmuşam, kamera var, çəkir. Ay, sol, bu mal göndərmişdik, nəzarət edirsən sən ora? Bəli, yazmışam, hamısı buradadır. Ölkələrin adlarının hamısını qeyd eləmişsən. Yeni Zelandiya var orada. Yeni Zelandiya bir quş. Kamboca. Ayvalar. Cəbəlli Tarix Boğazı. Bey. Monako. Bo. Hava adaları. Birdəki Karlovu varı. Ha varı? Karlovu varı. Ho! Ay sağ ol. Deməli, Servilat, Krakowski, Dubitilski, Doktorski, Sasikalardan hər şeydə, hər şey qaydasında. Bəli, bəli, bəli. Yeddi tır hərəsinə necə lazımdır yollamış. Ay sağ ol. Birdəki o Gürcüstan demişdim, Tiflis. Aydı. Yadımdan çıxdı. O axırıncı dəfə biz şey... Nə yadımdan çıxdı? Keçən həftə müqavilə bağlamışam. Mən bir dəqiqə indi... Sən al... Da, Qamarcova, Qamarcova, Georgi. Bura qara xara. Ay, Georgi, şəni qaya, qaçı vara. Qara qat, qara qat.
Ya, okey, okey. Şöşü. Gözlüyürler, gözlüyürler. Tez binirsen tırın birine, kalan tırlarda dalınca. Yakşı, Tifristan bana zengin sen ki Şemil, çattım. Gözlüyürler, hep tüm Gürcistan halkı seni gözlüyür orada. Tez o. Sponsor Ruski Vkus. Aslan, aslan. Geldim, geldim Aksakka. Ne kulluk, batür batür yemeyle, tikel, üle, kırmızı ağzı kanat kızartması, ne bileyim Allah, doğga, moğga, her şey, ne istersen, milsey, ne? Ne milsey, başın karaktı, abeyde gelmişem, gizgizler sizden. Bana dana bastırması. Dana, ha. Kent solpası. Kent solpası. Ne bileyim, xeyri yemeyler, bir de... Köşe, toyuklar tut oradan, ha, diri diri, ha. Bir de içmeli, o vaxtı belə tatlı şirin sular olurdu, limonat, belə tatlı, kırmızı. Bak, sen istedin bak. Ne? Kızıl kuyu, beh beh. O vaxtı barbariz, tərxun, duşes, ne bileyim aladay, neler. Bak, gizgiz, kraskalı sular olmasın. Bizde katkı yoktur. Tertemiz. Getirdim bu neyge bak. Köylülerin yadıma çıktı. Köylü günler, ey, mert, mert. Ey o vaxta. Soyuq, barbariz. Beh, beh, beh. Limana, ne limana? Dali. Beh, beh, sərinlə ne üzüntünə? Kız. Beh. Dali. Dali. Vur, ey, vur, aksakal, vur geçsin. Sağ, sağ ol. Vur geçsin. Sön, ne lazım olsun bir dəyməli sənə buradayım. Sponsor Kızılguyu Limanatları. Ne derde vereceğiz Töşe? Biz Semişka'dan çok hediye zat paylıyoruz. Çok soran zat pahalı hediye. Helli olmalıdır da uduştu Semişkalar helli olmalıdır. Uduştu. Bu ne de? Ha, ver ver bunu telefonu ver. He, zeng elemiştin sen bayağı. Telefonunu ver kardeşim. Hala kardeş hayırlı olsun. Nömrə mübarek. Üstünde. Sağ ol sağ ol. Allah bunu koy kulağa kuponu. Töşe. Bu kim de? Vay, ət çəkən maşın. Ver, qardaşın ət çəkən maşını da ver. Xeyirli olsun. Təbrik edirəm. Patron tumundan ət çəkən maşını. Yaxşı, ha, yaxşı, nə oldu? Elə bir televizor odada çəkirsən sən. Bu nə tər olur, hamı elə olur. Bəy, gəldi çıxdı. Aşəndiklər, mən sizdən hədiyə almışam. Mənim hədiyəmi verin. Tasaran, tasaran. Bahalı tasaran. Ha, bunu özün evde düzeltmişsen kanka görme. Üç tane yazmara tasaran, senin kızına saklarına yaraşırır. Ha, patron da, patrondan da tasaran çıkır. Ha, üç tane buraya yazmışsan toz, soğuran. Yaxşı eləmişsən. Soğuran yazmışsan, soğuran. Yaxşı eləmişsən, benim tasaranımı verin. Ha, soğuran mı? Toz soğuran. Ha, ara verirsen, çocuk başı ver. Ha, bak, kıram adam da. Ha, bakalım toz soğurandır, sen onu... Benim ona buna verildi yine gözümüzü kör. Ay şöşü, ay ay ne olsa demagog şeydi ona toz soran verirler. Ay kaymışsın ben. Sen de bir tane toz soranla bize ne olacak? Dolu hediye de olacak. Sponsor Patron Güne Bakan Tumları. Ses ver, magin tapana ses ver, gaz ver. Qaqa surəti qaldır səs ver Madin tapama səs ver, qaz ver Ağa surəti artır səs ver Madin tapama səs ver, qaz ver Qaqa surəti qaldır Səs ver Madin tapama səs ver, qaz ver Ağa surəti artır Surəti artır Da haradı gətirmisən məni bu istidə ay şöşü. Da duzdaq eşitməmisən ay kişi. Nə duzdaq? Duzdaq. Ay müalicəvi yerdə bura. Bax elə bil ki getmisən Antalyaya zağar eləməmisən. Hə, sonra. Elə bil bax getmisən o Fransaya. Eiffel qülləsinin yanında şəkil çəkdirməmisən. Bax. Dubaya getmisən elə bil bu ərəblərlə bir dənə qəşəng alver eləməmisən. Bax elə bir şey. Nə danışırsan? Bura müalicəvi yerdə bütün hamı Dünya gəlir ey bura, dünya. Bo, ay gələk qəşə bir masajdan zaddan elətdirəsə özünüzün. Nə masaj? Ağzımda duz dağı deyirəm, ey 1200 metr dərinlikdə. Ruh, nəfəs, dişin ağarması, kör bağırsaq, qara bağırsaq, ürək, ciyər, qabırqa, hamısının müalicəsi. Bo, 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 elə danışdın elə bir ölürük bir, salam əleyküm. Doktor, çox sağ olun, mən sizdən çox razıyam. Mən özümü çox gözəl hiss edirəm. Yaxşısan? Bəli, çox yaxşıyam. Ərindən nəfəs al. Başda, çox sağ ol. Mən hər nəfəs aldıqca bir il cavanlaşıram. Çox sağ ol. Sən gedə bilərsən, mən öz istirahətimi eləyim. Sağ ol. Çox sağ ol. Mən çox xoşbəxtəm. Ürəyim istəyən adamlar, heç kim yox, sakitçilik. Bak, hiç... Bak, gizli, gəlir, özündə danışır, özündə söhbət edir, danışır. Sakit, nədə, nə istəyirsiniz, bəsdirində.
Bak sizin elinizden 200 metre yerin dibine girmişim ki ben şey burada gelip beni takmadım. Hesaplaş baş. Aksakal hoş gördün. Rahatsızlık olan gibi Ne da? Aksakal yeter kişi sen he. Girmişsen 1200 metre yerin altına. He hele şöyle Şamiye denen 2 metre böyle yer kaldı. Bastırak da sen. Bir defa okum kütahı. Bir defa öz elenmişti. Yanında da bastırmıştı. O arzunuz üreğinizde kalacak. Aksakal bak gelip burada malzalla. Bak bu tuzdan nefes alacağım. Sonra buradan geleceğim masallıya üstü suya. Orada şey alacağım, nerede o? Malca alacağım. Geleceğim naftalara, palçık varnasına. Olacağım 25 yaşında kanı kaynayan krasafçık oğlan. Geçen kişi sen ha, aksak bak. Ha, senin yaşına yarasmaz. Ha kişi, o önde işitmişik ki, gitmişsen basenin kırağında, o Züleyka Akçur'una demişsen ki, gel selfinans çektirek, öz gözünde oğlanlara bakıp, kız da şapalakla vurup bir yavru olacak. He, gelip saftıraya almışsın. Yaraşır seni. Yaxşı eləmişəm. Ben onları ondan çektirmeyeceğim, kim çektir? Elə mənim əsr o yaşımdır. Öz də o Akçınla gəldi sonra məndən üzr istədi. Nömrəsinin zadında verdi mənə ki, pazvoniş. Yaxşıda sən də şöşünü keçib səni basır balonasına qal. Bəli. İstəyirsən tamponlu, full paket müalicə alasan burada. Qəşəng belə dumbul kimi olan olacaq. Bizdən heç nə qalır. Yox, məsləhət burada sənə. Biz cavan məsləhətdir, sənə bir oğlun yaşındayıq biz. Bəli, buyur. Sənə bir dənə qaşıq verəcəyik, qaşıq. Sən indi tuzsuz adam olduğun üçün. Arada buradan qaşıqla ye, qaşıqla. Siz gelmemiş gül kimi nastrayınım var idi. Özümü hoşbaxt hissedirdim. Hardan geldiniz? Bile bile hardan gelip tapırsın beni? Biz tapırıq sen sırtık kim çıxırsan qabağımıza. Sen yaşından hamısın geldik o dünyadadır. Sen orada şey yazılıq ne pirişol, ne pirişol. Sizin burada ne işiniz var? Aksakal, sen burada ne qayırsan? Ne edersen? İstirahat Allah, malice Allah. Ay sağ ol, biz de gelmişiz buraya istirahat eləməyə, malice eləməyə. Sen burada otur öz istirahatini elə, biz de şöşünə gedirik, öz orada malice eləməyə. Şimdi bu bize imkan verəcək. Ha qələt edir ha bu kim ya bizim? Başım şişti, başım şişti, sakin! Sizin bu dəqiqə eşek kimi işleyen yaşınızdır. Sizin mağaza yaşınızdır, istirahat yaşınızdır. Taylarınız binalar tikir, çörek zavodu işlədir, badamlı zavodu işlədir. Ne bileyim, betonu meşal kalır, arendaya verir. Gel, istirahat. Ne istirahat ha? Ben senin yaşında bütün SSR'ye atmıştım. SSR'i bana aktarırdı. Dert aksakal deyirdiler bana. Helal olsun bana ha, helal olsun. Eşdir sən Ayşəmi. Bundan biz heç vaxtı yaxşı bir şey eşitmədik. Ancaq bəd danışır. Elə cavan vaxtı gəlib remont elətdirirsən də. Sən nə danışırsan? Şuşu gəlin bizim istirahətimizə. Nə boş-boş danışırsın? Dur, dur. Çıxın gedin. Xahiş edirəm. Burada olmayın. Buradan çıxın gedin. Sizdən şikayət eləyəcəm. Kanistri götürüb siz yatanda üstündə töküb yandıracağam. Bu ne de ha, bu ne de? Dur! Gel istirahatimizi indir, şuşu! Elamir, çıkın gedin, çıkın gedin! Haş eller, çık! Aksakal, arada! Bu tuzdan üstüne tök biraz tuzlu ol, bak o! Gel, kırmızı kostümlerini de çıkar! Vasif Məhərrəmli kimi cic şeyler giyinir! Tuzlu zarda tökür! Yok, tuz malicəli, tuz üstüne! Gel! Haradan! Cic adamlar her yerde var da, her yerde! Mənim əslində bütün bu işlər hər şey xoşuma gəlir. Digər ki, biz bu işlərimizi qurandan sonra nə qədər bizim qara-qura işlərimiz var, onların üstündə böyük bir xətt çəkməliyik. O maşinlikdir, ona bunu atmaqdır, ona bunu incitməkdir. Bu işlərdən uca qurtarmalıyıq, şuşu. Bak, Şəmi, mən səndən razı. Bircə dənə bu axırıncı partiyanı uşaqlara bilet zadarmışam. O Kolumbiyada yetişdirdiyim göyətləri Dubaya vursunlar. Hə, o qara-qura işlər demişkin, yaxşı adına düşür. Biz o keçən dəfə şey açmışdıq. Qadın salonu adı ilə Əhmədli də bir yerimiz var idi. Kafiyoz salonu. Hə, də futbol stavkaları eləyirdik o şeydə. Onun da üstündən bir dənə böyük xətt çəkirik. Ay gədə! Dəman yedirmişsən, Axçıvana gəlir. Sən aldan çıxdın, hə? Dəman deyil, belə də yoxdur, fəlakət, belə də yoxdur, belə də yoxdur. Hara gedirik oradan çıxırsan, hara gedirik oradan çıxırsan. Nə edirsən, bax, sən Naxçıvanda nə edirsən? Bu tipoloji, bunun başçası. Mən Naxçıvanlıyam da, bə. Kişi, sən bir gün Füzulidən, sən bir gün, nə bilim, Lənkarandasan, bir gün Astaradasan, qərarlaş da, qərarlaş. Kişi, mən Naxçıvandanım, nə dəqiqləşdirdim, mən elə bil ki, Füzulidə anadan olmuşam, anadan olmuşam.
He, sonra Şirvan'da doğulmuşam. He. Şirvan'da doğulmuşam. Bu Şəmkirdə dünyaya gəlmişəm. Naxçıvanda da dünyaya göz atmışam. Nə deyirəm Naxçıvanda mən bir xarab edirəm. Deyirəm Naxçıvanda xarabdır. Sənin bu şəxsiyyət vəsiqəndə nə yazılır? Hara? Ha, mənim şəxsiyyət vəsiqəm var. Doğulduğu yer hara? He, keçən də şəxsiyyət vəsiqəsi alanda mənə dedilər ki, sən haralsan, haralsan. Mən də dəqiq bilmirdim axı, mən də dəqiq bilmirdim, he. Ona görə deyim ki, mən dəqiq bilmirəm, dəqiqləşdirib sizə deyərəm. Onların da vaxtı yoxdur. Elə bir şəxsiyyət vəsiqəmdə sual qoyublar. Mən sual qoyublar. He, yaxşı, gic-gic danışma, təlaşat, gic-gic danışma. Yaxşı. Mən Naxçıvanlıyam, hə, bildik, bildik, bildik. Ay, zarafat bir qırağa. Sən nə edirsən burada? Nə işlə məşğulsan? Bə, mən burada şeydə işləyirəm də. Mənim burada qoyun quzum var, qoyun quzum var. Nə işləyirsən? Qoyun quzu da, qoyun quzu işinə baxıram. Qoyun quzu. Hə, çobansan? Hə, sənə çoban. Çoban, o söz deyənmirəm, o söz deyənmirəm. Hə, fəlakət çoban. Nə deyənəm bunu? Çobana, ver burada, çobana ver burada. Elə bir burada çoban işləyirəm, özüm ölüm. Keçən dəfə bana dedilər çoban işləyirsən. Öldüm gülbəkdən, gülbəkdən ölmüşəm. Ölsəydim canımı çıxardım. Burada elə bir çoban işləyirəm, qoyun qutu şeyləyirəm. İndi elə bir çoban idim, qoyunları şeyləyəndə oxuyanda azdım dana, azdım mən azdım, elə bir azdım. O da deyir ki, azanda axı gərək bir yerdə durasan ki, qoyun gəlsin, qoyun tapsın. Ona görə durmuşam burada ki, gəl məni tapsınlar. Qoyun sənsən, qoyunu sən otarın, yoxsa qoyunları sən otarın. Onu dəqiqləşdirəmədim, eşsən, biz orada elə bir danışırıq, söhbət sadə eləyirik, bir-birimizə baxa düşürük. Yaxşı, yaxşı, qalacaq, de görüm o işlədiyin yer, bir bazburutlu yer, deyil mi? Bir qoyunu, quzusu, inəyi. Nə yerdi? Yəni qəşək samballı yerdi. O bayaq söz dedin, o nə idi? Bazburutlu. Hə, mən o söz deyəmmərəm. Hə, yəni samballı yerdi mi? Hə, samballı yerdi. Orada bir sən nə qədər, bir 1500-ə yaxın qoyun var, bir 2000-ə yaxın inək var, 3 dənə nə bilim, xalat bir də mənəm, nə başqa heç kim yoxdur. Bax, nə danışırsan? Bəlkə danışaq gedək oyundu. Hə, müdürün zadın var orada? Normal adamlar var da orada işləyirlər. Normal adamlar var, hə. Hə, hə, hə. Danış, gəlmişkən elə qaqıra gələn o şeydir. Bəlkə gedək bir baxaq görək nələr var. Apar bizi gedək yola, tanıyırsan yolu. Gedək yox, mən tanımıram, siz tanıyırsınız. Hə, sənin işlədiyin yerdir, tuxu. Yox, biz sən nətərdin, basa sağında, indi siz qohumlarsınız da. Bu, həmişə gətirirəm qoyunları otladıram, eləyirəm. Sonra sağ olsun, qoyunlar düşür qabağa, yolu göstərdi ama. İndi azmışam axı mən, qoyunlar yoxdur, ona görə yol tanımıram. Şəmidir şəmid Fəlakət fəlakət edir Sizə hər kəs diqqət edir Kim baxırsa ləzzət edir Şöşüdür şöşüd Şəmidir şəmid Şöşüdür şöşüd Şəmidir şəmid Baxan adamdan ləzzət edir Şöşüdür şöşüd Şöşüdür şöşüd Şəmidir şəmid Maşallah. Gəl, gəl eşsən, gəl tanış olun. Bax bunlar eşsən qulaq. Bax bunlar inəklərdir. İnəklər tanış olun. Bax bu Şəmidir. Bu qırmızı gələn də Şöşüdür. Bax bu Şöşüdür. Bu Şöşüdür. Tanış olun, tanış olun. Mən elə verirəm ki, Şöşü, bu yalandan bizim başımızı aladı faraz aparacaq. Bu əməlli başlı biznes sat qurub. Mən sana deyirəm, mən neçə ildir bu işlə məşğulam. Hay qala kəl. Bu nətər oldu, sən girdin bu biznesə. Sən hara, bura hara. Sən... O gün ona yeməyini az vermişdir. O məndən yığıbdan, o məndən yığıb, başa düşsən. O məndən səhərdən məzələrdir. Eşsən, qulaq atma. Bu inəklər, bu inəklər, Şöşü, səni tərifləmək kimi olmasın, tərifləmək kimi olmasın da. Səndən yaxşı yaşayırlar, denən niyə? Elə görürəm, topmuş. Hə, bu inəklərə, bu inəklərə. Deməli, burada hər bir şərait yaratmışıq. Qardaş, Wi-Fi var, interneti var. Facebooka girirlər, Facebooka girirlər. İnəklər? Hə, sonra o günü inək gəlib mənə deyir ki, mən kimin inəyində nə istəyəm, bizə şey açmırsan, Instagramda şey açmırsan. Instagramda. Sən öl, hərəsinə bir dənə Instagram açdım, Instagram var. Bütün günü girib bir-birinə like edir, ona like edir, ona like edir. Məqsəd də olub ki, eşsən, məqsədləri də olub ki, görək ən çox kim like toplasa, deyimsən bunlara, anlatmışam bu like-ı, anlatmışam ki, ən çox like hansınız toplasa, sizə buzoy deyəcəyik, elə bir Fran şefi siz olasınız. Erman şefi olacaq. Sonra babu, ağ inəklərlə, qara inəklər həftənin axırında burada stadionumuz var, futbol zad oynayırlar, hə, futbol zad oynayırlar, qapıda da özüm durur. Eşdi sən, qapıda da özüm durur, qapıda özüm durur. Kim inəklərdir? Bunların yağı, südü. Deyirəm, elə gəlmişkən bu bizneslərə girişmişkən.
Bunun yağından vururuq Piramon New Zealandiyaya. New Zealandiya arada hə? Hə, orada yağ bilirsən nə gedir. Hamı nəsə o yağla bağlı oradan danışır. Nə danışırsan? Bırak üst tur New Zealandiyaya. Orada özdə yağ yağ kimi gedir. Bax sən özün çatdıra bilməyəcəyik. Bu boyda işin altına giririk, çatdıra bilməyəcəyik. Tembolli bizim əlimizdə pul var. Nə qayırsan, nə edirsən sən bu girdin bizneslərə gedir. Qara misalı var, pul gətirək. Qabağıma çıxdı götür. Eşdisən, bayaq yadından çıxdı de. Bu inəklər yoxdur bu inəklər. Bu inəklərin fərqliyi çoxdur. Bu inəklərin fərqliyi çoxdur. Bu adamlardan da yaxşı. Soruş niyə? Bu inəklər sağ dünyaya gətirirlər, onu böyüdürlər, başa çatdı. Day, adamlar kimi götürüb çölə zan atmırlar, küçüyə zan atmırlar. Böyüdürlər. Keçən dəfə burada bir inək var, burada bir inək var. Çox qozadana, yaşlı bir 90-100 yaşı olardana, 90-100 yaşı. Uzanıb orada yatırdı, mən də elə çubuqla gəldim, belə vurdum. Gəl, dur, ged oyana. Mənə deyir ki, gəl otur qabağımda, səninlə söhbət eləyəcək. Hə, utanmırsan, deyir, sənin dədənlə yaşdan, mən səni deyir, dədəyi görmüşəm, nənəyi görmüşəm, açan bıçağın içində deyir, mənə çubuq vursan, İnanırsan, səhərə kimi ağlamışam, üzr istədim, elədim. Orada bir dənəsi var, paçan inək var, onu göndərdim, üzr istəb dedim, elədim. Ay, yaxşı, dur, biz danışma burada. Buranın inəkləri başqa cür inəklərdir, buranın inəkləri başqa cür inəklərdir. Maaş nə qədər alırsan, maaş, pul alırsan mı, heç olmasa? Əkiş sən ağza gələnə darsan, maaş nədir? Cəmat pul verir, adam axtarır, tapış axtarır ki, burada işə dilərsin. Mənim elə burada inəklərlə bir yerdə gəlir. İnanırsan, adam var ki, burada inəklə mənə fərq qoymur. İnanırsan, ha, belə dur, şöyle işləsən, bunun başı qaraqdır. İşləsən, o müdürlər ilə danış, gedir. Müdürlə danışaq, kontrakt çək. Müdür əldədir, müdür əldədir. Hə, müdür mənəm, nənə müdür mənəm. Hə, onu demir, ye böyük, səndən böyük kimdir? Buran müdür, hə, gedir, buradan elə sağa get görəsən. Hə, git gəl! Əməli başda zavoduymuş, hə? Dəh, oğlanlar çevir olub, ay qardaş, sörəyə qazanırlar, bir sən milyonlar, hə? Bir dənə sörəyə yiyinə bax. Bir dənə yiyinə bax, bunu ki? On bildiyi, sənin burada marağın nədir? Marağım başqa, əla mənim marağım başqa deyə ortalığa nəyə götürmüşəm ki, mən sörəyə verən insanam, ay şoşu. Sörəyə ver, buna bax, öncə baxır, ay sörəyə diz üstündə olan, gözəcə baxın mənə. Sən haçandan sörəyə verən olmuşsan, hə? Maşın, sənin burada xeyir. Bəni, çayt. Sənin burada çörəyin olmasa, xeyrin olmasa, sən bizi bura gətirib belə şirin dilimə basmazsan, ne şirin? İndi bir gəlmiş yüz danışaq da, qədaş. Hə. Bu belə 30 qəpik. Aha. 30. Neçə? 30 qəpik. Ha, 30 qəpik elə mağazin dostu. Ama qulaq asla, sizdə başlarım da. Sizdə bir 25-dən danışaraq. 25 qəpik. 25, ama paylaşın, dünya, oyan, buyan, bütün dünya, ha. Səni? Nə qədər ölkə var çörəyə ehtiyac olanında? Bəlkə deyirəm, o Qazaxstanda bizim tanışlarımız vardı. Bəlkə Qazaxstana bırak. Şey, Qırğınbay. Qırğınbay. Ha bir sən gələ soruş gör nə var. Özü bu dəqiqə orada Qazaxstanda qıtlıqdır deyir, unza tapılmır. Sən gələ bir danış da. Şoşu deyirəm ki, sən çevir ol olsan. Pul var? Bu öz bəli ki, dağında olsun. Söyle ala bilər ya, söyle. Hadi olsun. O Qırğınbay zor qorxuncum. Qoz gördük səni qardaş. Ha şoşu salam gəl. Şoşu salam qoruş qarbarın. Ha. Qırğınbay. Düşərat çuraq mərəcinə bərəkət vurur. Ha? Bərəkət kek. Ala digər. Jübər qardı bədə bu. 40 qəpik, 40 qəpik. Ha? Jorğarmadan, jorğarmana. Jorğarmana qarasla bala. Sarax. Dədi, problem yoxdur. Deyir hamıya salam göndər, hər şey yaxşıdır. Bu dəqiqə burada deyir qıtlıqdır. Gəlsəz monopoliya sizdikdir. Sözənə 10 tır quraq günə 10 tır. Ara insana bu həyatda nə gəlir? Nə gəlir? Yaxşılıq pislik. Çörəyə ver ki yaxşılıq alsın. Gətir, gətir sən o müdürü gətir biz söhbətimizi eləyək. Atlandı. Gəl bir dənə qoltuq şey bunlara. Atalar sözü var, çörək qazanmaq lazımdır. Şöşü, mənə elə gəlir ki, bunun burada nəsə xeyri var. Bu elə bir adamdır ki, tanıyıram da bu uşaqlarda. Bunun xeyri olmasa bu ortalığa düşməz. Ay şöşü. Müdürlə özümüz qolluyandan sonra bu kim deyib? Getdi. Atlandı özü iş. Ha? Riski, oran bir an fesat, fesat. Getdi. Xeyirli olsun. Xeyirli olsun.
Bağışla, bağışla, özür istedim. Ay bağışla, bağışla. Hayırlı olsun, uğurlu olsun. Töremiz de kestik. Hayırlı olsun, uğurlu olsun. Bir tadın onunla. Gel, gel, Soçu gel. Gel, gel. Bizim işlerimiz var, he? Bizim işlerimiz var. Sağ olun, hayırlı olsun, uğurlu olsun. Evli sağ olun. Uğurlu olsun, bereketli olsun. Dur. Mən Şəmi ilə Şuşu ilə danışdım. Belə indi 25-dür. Sən 15-dən verir, sən də qazan da. Niyə lırt, bana niyə lırt? Hə, niyə? Səhv eləmir. Çörəyə qazanım, da atam da aftan deyil. Mən sənə çox eləmişəm, ha. Məni padqadət eləmə. Gəl buram. Bəli, buram da yoxdur da, mən nə deyim? Yandırmaz mı? Hə? Söv getdi. Aftan deyil, bax, ha, birdən ağzından söz çıxar, ha. Söpəyə istəyirik. Getdi aftan deyil. Ay Şəmi. Hələ. Yatar da dincələbilirsən. He, dincələbilirsən. He, mənim də o. Ay kişi. Bu nədə? Bu nə sokuydu? Eşdirsən. He. Bu kontrakt bağladığımız insanlar hamısı gəlir. Va. Yığılıblar, tökülüblər, hamısı atılır. Nə alırsan? He. Bəh, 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 bəh. Şöşü. He. Onların hamısını yığırsan bir yerə. Hamısı... Deyirsən ki, biraz mənə belə sambalı təqdim edirsən də. Bitti. Ay sağ ol. Belə axranalarla, zadla, beş məkan. Biraz sambalı olsun. Bütün hər bir şeydə o haqq hesabı. Ondan sonra pulu, zadı, hər bir şeyi özüm həll eləyəcəm. Onu unutu, tik tik eləyir. Ay, hər oğlun işi deyir ki, burdan Almanyaya maşın vursun, Gürcistana nə bilim, qazirovunu su vursun, sonra Yeni Zelandiyaya yağ vursun, ət vursun. Bunu biz elədiyə. Can, can. Deyirəm ki, bəli, bizim bu işimiz uğurlu olacaq, yaxşı olacaq, qəşəng olacaq. O, şey eləyənlər, nədir o, qol çəkənlər, hamısı burdadır da. Hamısı konferensiya zalında demişəm otursunlar. Ay sağ ol, qoy biraz gözləsinlər, biraz gec gedək ki, sambalı alınsın da. Yəni, Şəmi müəllimi gözləsinlər. Eşdirsən, bu Antalya üçün burnumuzu göynüyor. Onlarla otururuq, o haqq hesabı, aha. Kartda nədir o? Kart şeydətdə nə, otaqdadır. Deyəm, deyəm, fəlakətə qoy zəng edin. Zəng elə fəlakətə denən ki, o kartda gətirsin. Kartı gətirsin, bunların pulunu verək. Aha. Rahat gedək dincələk. Ay, hey, şöşü, alındıracaq, bu dəfə alındıracaq. Alınmayıb, nə qalacaq, Görək də, görək nə olur. Alo. Ey fəlakət, eşdirsənə, güzgünün qabağında belə dört bucaq kart var. Üstündə də visa yazılıb. Visa. Hə, visa, visa. güzgünün qabağında. Tualetdə yox, hey. Ay, səbət. Oradan götür, düş aşağı baseynə. Hovuzadan, su zadı olan yerə. Davay, götür, düş. Ay, şöşü. Sən nətər adamsan? Fəlakət adam kart da birət eləyər. Yox, hey. Qoydum güzgünün qabağına, saçımı darayanda. Hə. Dedim ki, üstümdə götürməyim. Dana içi dolu deyə pulla. Oyun da bankomata getmişəm. Aha. Kartın içinə pul qoymaq istəyirəm. O dört bucaq dəmir şey nədir? Bankomat. Bankomat. Pulu qaytar üstümə ki, kart dolu deyə ala lazım. Nə alıcım sana? Pulu biz başımızdan aşıqlar. Hədi yaxşıdır, nə eşdi veriyərim. Eşdirsə. Gəldin. Gət görüm. Eşdirsə, Şəmi. Bu səhərdən pozan bilirəm, Bakıya zəng eləməliyəm, Bakıya zəng eləməliyəm. Bunu yüklə dana telefonuma, telefonuma. Oy. Götür bizdən zəng elə. Yüklə dana, yüklə var da, məndə kontur var. Vay, Şəmi vay. Mənimcə kartım deyil bu. Sonra söhbət eləyərsən, tırıb kontrol yüklə. Mənim telefonuma yüklə. Beynimi xarab eləyir. Tupoy gədən, nə yüklə? Vay, bu kartı nə görə qoyubsan? Ay, Şəmi. E-maildir, 98 yüklə də, yüklə. Buna bax, gör kartı sıf nə görə qoyubsan. Nə üçün bu? Tupoy gədən, bankomatın kartıdır bu. Yüklə də, yüklə kontrol, dana yüklə. Ay, gədən, sən nə qalmışsan, nə qalmışsan? Şəmi dur, tez gəl qaçdı. Dur, tez gəlirlər yerinə. Tez gəl. Belə olur, belə olur. Burnumuzdan gəlir həmişə istirahətimiz. Gəl, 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 gəl. Şəmi, bas, bas, bas. Biri bas, biri. Biri bas, biri, şöşü. Bağındıq bir yavru. O kart kimin adına daxı? O kart sən mənə deyirsən ki, gəl mənim kartını. Gəl deyirsən, sənin adını almışam. Gəl deyirsən belə, kimə atırsan? Bizim olmayıda pulumuz olur, deyir. Şəmi tezələ, tezələ, o kart kimin adınadır? O kart bilmirsən, bəs Dubayda İbn Əlşeyx almışdım əlinə o kart. Yenidə kimi atmasan sən o kartı, tutmada gəl məcudur səni. Fəlakətdir, saldı bizi zibilə. Qazı bağır, qazı bağır, tez.
kardeşleri, cavanları, kocaları, taytuşları. Bam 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 bam. Yine min bir olay her mevsimde yanar da ya çölde ya da şehirde. ATV edecekti bunu size göre baksın herkes güle güle. Bozbaş Pictures takdim edecek. Ben sohbet bizlerden gelir. Bozbaş Pictures takdim edecek. Ben sohbet bizlerden gelir. Bozbaş Pictures takdim edecek. Elad, mahnı maniyeti verirsin. Hey, satılmır o. Elad, kalk. Emre, biraz yukarıdayım. Kalk.